Salamlar, hər birinizi xoş gördük. Bu videoda mən sizə son dövrlər haqqında danışılan bir digər nəzəriyyəmiz haqqında danışacağam. Bu Vygotskinin nəzəriyəsidir. Yaddınıza gəlirsə, bundan əvvəlki videoda mən sizə Piagetinin nəzəriyyəsi haqqında danışmışdım və Piagetinin nəzəriyyəsi kognitiv e, kognitiv inkişaf nəzəriyyəsi adlanırdı. Vukotskida kognitiv inkişaf psixologiyası ilə maraqlanan bir digər psixoloqumuzdur və onun nəzəriyyəsi sosial mədəni nəzəriyyə adlanırdı. Təbii ki, burada da insanın inkişafından söhbət açılır. Bəs bu bunun piyajı ilə fərqi nələrdir Vygotski Vygotskiyə görə inkişaf necə gedir bu haqqda məlumata keçək Gəlin birinci Vygotski haqqında məlumat verək Vygotski kimdir 1896-cı ildə Oşoda anadan olub və 1925-ci ildə vərəm xəstəliyi ilə vəfat edir Qısa dövr ərzində yaşamasına baxmayaraq, o psixologiyanın tarixini öz ıı, adını qızıl ıı, imzalarla ata bilir. Onun il ərzində 6 psixologiya kitabı dərc etdirir və psixologiyada 2 terminlə tanınır. Bir sosial mədəni nəzəriyyə və bir də proksimal inkişaf zonası. Bunlar nədir, nəyi ə, əhatə edirlər, nə dey nə deməkdirlər? Bu haqqda indi videoda biz ətraflı danışacağıq. Vygotskiyə görə uşaq daima fəal bilik axtaran insandır. Uşaq ə, ətraf mühitlə qarşılıqlı əlaqə nəticəsində inkişaf edir, yəni kognitiv inkişaf edir. Ona görə zəka sosial inkişafda olarkən e, inşa edilir və Vugotski deyirdi ki, uşaq anadan olarkən onsuz da onda sadə formada diqqət, qavrayış və yaddaş bacarıqları olur. Daha sonra isə mühitlə birbaşa təmas əldə etdikdən sonra onun inkişafı başlayır və ona görə dil və düşüncə müstəqil olaraq inkişaf edir. Daha sonra isə birləşirlər və qarşılıqlı təsir edirlər bir-birinə və Vugotskiy deyirdi ki, 2 yaşına qədər dil və düşüncə ayrı inkişaf edir. 2 yaşından sonra isə birləşir və bir-birlərinə təsir edirlər. Nəzəriyyə haqqında danışaq. Sosial mədəniyyət nəzəriyyə inkişaf nəzəriyyəsidir və sosial qarşılıqlı münaqişə asubətlərin bir mədəniyyət daxilində qurulmuş dilin kognitiv inkişafa verdiyi mühüm təsirini vurğulayır. Burada iki dənə terminin adını çəkirik. Bir sosial, bir mədəni. Və bunlar Vygotskinin müəyyənləşdirdiyi inkişafa vacib olan təsirlər hesab olunur. Xüsusilə də mədəni termin içərisində dili xüsusi vurğulayırdı. E, gəl bu iki e, təsirdən danışaq. Bir sosial təsirdən, bir də dilin təsirindən. Sosial təsir o deməkdir ki, Səmərəli öyrənmə ictimai fəaliyyətlərdə iştirakımla baş versin. Məsələn, valideynləri, müəllimləri, nə bilim şagird mühitündəki digər yetkinlər hamısı bu prosesə öz təhriflərini verirlər. Məsələn, izah olunur, məna modelləşdirilir, ə, kömək edirlər, istiqamət verirlər. Digər tərəfdən də mən həm yaşıdlarımla əməkdaşlıq edirəm və öyrənmə təcrübəmizi zənginləşdirirəm. Məsələn, sosial təsirə bir nümunə göstərəm. Məsələn, yirməyə hələ təzə öyrədir ə, ana öz övladına. Bu zaman nəyinir, əlindən tutur, ona dayağ olur. Əlini buraxanda uşaq müvazinətini itirir. Yəni belə-belə o yeməyi öyrənir və artıq ondan sonra özü sərbəz yeməyə başlayır. Bəs dilin təsiri e, nələr ola bilər? Ümumiyyətlə dil mədəniyyətin sözlü bir ifadəsi olaraq görülür və e, hər bir mədəniyyət yaşam tərzi üçün ehtiyac olduğu sözlərə sahibdir. Buna e, burada qeyd olunur ki, şagirdlər e, başqalarının e, onsuz da sahib olduğu bilikləri əldə etmələri üçün dildən istifadə edirlər. Yəni mən mən bu gün tutaq ki, Vugotski nəzəriyyəsini bilirəm və onu sizə necə ötürürəm? Yəni siz məndən bunu necə öyrənirsiniz? Ünsiyyət vasitəsilə, düzümü? Bax bu bu, bu bu deməkdir. Məndə olanı sizin öyrənməyiniz üçün ünsiyyətdən istifadə edirəm. Dil e bizə kömək edir buna görə. Və dilin ona görə 2 dənə funksiyası var. Bir sosial funksiya, bu qeyd elədik. Başqasından öyrənirsiniz. Bir də şəxsi funksiyası var. Şəxsi funksiya deyəndə nəyi nəzərdə tutulur? Şəxsi funksiyada şagird öz düşüncələrini çatdırmaq və düzəltmək üçün istifadə olunan bir funksiya hesab olunur. Bu nəzəriyyənin, yəni sosial-mədəni nəzəriyyənin 3 komponenti var. Yəni 3 anlayışdan danışırıq biz burada. Proksimal inkişaf zonası, skafolding və ə, daxili nitq. Gəlin bunları indi bir-bir açıq. Proksimal inkişaf zonasından başlayaq. Bu nədir? Nə deməkdir? Proksimal inkişaf zonası ə, haqqında danışmamışdan əvvəl ə, bunu qeyd edək ki, Vygotski və onun əməkdaşları təəllümlə əlaqədar 2 əqli inkişaf səviyyəsini müəyyən ediblər. Bu fəal inkişaf ə, səviyyəsidir və bir də on inkişaf zonasında. Fəal inkişaf səviyyəsi nədir? Fəal inkişaf səviyyəsi odur ki, mən sərbəst bir şəkildə hərəkət edə bilim. Məsələn, mən bu gün və ya hər hansı bir şagird bu gün gündəlik dərslərini, verilən tapşırıqları heç kimin köməyi olmadan müstəqil sürətdə yerinə yetirə bilirsə, özü dərsə aid misallar çəkə bilirsə, müəllimin şərh etdiyi bəzi cəhətləri izah etməyə təşəbbüs göstərirsə, deməli ki bu onun fəal inkişaf zonasıdır. Yəni fəal inkişaf səviyyəmiz odur ki, bu bilik məndə var, mən o biliyi müstəqil mənimsəmişəm, hal-hazırda da onu izah etməyim üçün heç kimə ehtiyacım yoxdur. Bu oldu bizim fəal inkişaf səviyyəmiz. Bəs yaxşı, ə e, yaxın inkişaf zonamız və ya proksimal inkişaf zonamız nədir? Budur ki, mən köməksiz edə bilmirəm bir işi və e, fikirləşirəm ki, yəni qarşımda bir iş var və mən fikirləşirəm ki, mən bunu təkbaşıma etsəm necə olar və ya kimdən isə kömək alıb etsəm necə olar. Məsələn, qarşınızda bir e, qutu var. Bir uşaq da və onun qarşısında qutu var. Və bir var o qutunu uşaq tək başına məcbur o qutunu nə bilim kəssin, dağıtsın, elə açsın. Bir də var ki, bir böyüyündən kömək alsın ki, bu qutu necə açılır və o böyük ona yol göstərsin. Məsələn, anası ona yol göstərsin və o qutunun necə açılmağını daha yaxşı mənimsəsin. Yəni yaxın inkişaf zonası da deyəndə biz bunu nəzərdə tuturuq. Yaxın çox zulu nası deyir ki, şagird bir işi tək başına görsə necə olar, kö kömək alsa necə olar. Bax bunu nəzərə çatdırmaq nəzərə çatdırır. Yəni şagirdin köməksiz edə biləcəyi və bacarıqlı bir tərəfdaşın rəhbərliyi ilə əldə edə biləcəyi şey arasındakı fərqə aiddir yaxın inkişaf zonamız. Ya yaxın inkişaf zonası deyir ki, uşaqlar yaşlıların köməyi ilə öyrənsələr daha yüksək nəticə, daha yüksək nailiyyət əldə edə bilərlər. Eee, məsələn baxın burda şagird ə, bacarığıdır, yəni göstərdiyi bacarığıdır. Demonstrated skill demək ki, yəni özündə olan, ə, yəni şagirdə verilmiş ə, bacarıq və ya başqa adla desək, fəal ə, inkişaf zonası. Daha sonra ətrafında görürsüz insanlar var ki, onlardan kömək ala bilər və bu da olur ə, onunla, yəni o insanlar ara o insanlarla şagirdin arasında görürsüz qoyublar yaxın iltihab zonası. Bu da o deməkdir ki, özüm edən, edə, edə biləcəyimlə onların aldığım köməyin arasındakı fərqdən danışılır. Gəlin növbəti terminə keçək. Bu scaffoldingdir. Scaffolding nədir? Scaffolding sözünün mənası əvvəllər onu qeyd etdim ki, ingilis dilindən tərcümədə bu binanı tikilməmişdən əvvəl, yəni binanın tikintisinə başlamamışdən əvvəl ki binanın karkası qurulur, yəni karkası modellə qurulur, ə, dəmirlərlə. Bu bu deməkdir scaffolding. Bəs psixologiyada və ya pedaqogikada, təlimdə scaffolding nədir? Bu nəzəriyyədə scaffolding-in nə əlaqəsi var? Bundan danışaq. Scaffolding odur ki, uşağın tək başına yerinə yetirə bilmədiyi bir işə şey, yerinə yetirməsinə imkan verən dəstəyə və ya köməyə deyilir. Məsələn, scaffolding-a gəlin nümunə göstərək. Ə məsələn bir ə, qab var, bir banka var və şagird uşaq o bankanın ağzını aça bilmir. Yəni çətinlik çəkir. Əgər siz o bankanın ağzını açıb ona verdisə, bu sizin ona köməyiniz olmur. Yəni bu scaffolding deyil. Scaffolding onu dedik ki, siz müəyyən qədər o bankanın ağzını açırsız və ə, uşağın qarşısına qoyursunuz. Uşaq daha sonra onu rahatlıqla açır və elə zənn edir ki, aha, bunu mən açmışam. Yəni bir növ o özünü ruhdan sala bilmir ki, ruhdan salmır ki, amən bunu bacarmadım, mən kimdənəsə kömək aldım. Yəni sadəcə bu ə, o gizli kömək ki, deyirlər, Məsələn, uşaq görürsüz ki, topu nə səbəbi yumru bir dairə var. O dairənin içinə ata bilmir. Topu yaxınlaşdırırsınız o dairəyə, vurur ki, ə, elə bilər ki, öz edib. Və ya ə, oyun oynayarkən görürsüz, məsələn, top gəlir, topu bilə-bilə tut tutmurсуз ki, guya siz uduzdunuz. Yəni bu cür ə, kiçik motivasiyalar deyirik biz buna və scaffoldinqdə bunu nəzərdə tutur. Kiçik bir motivasiyalar ə Təb, və burada qeyd olunub ki, bu uşaq izlərkən həmişə işi etmək deyil. Yəni bu o demək deyil ki, mən işi görürəm, uşaq ə, məni izləyir. Yəni bu o demək deyil, yenə də izah elədim ki, kimi siz müəyyən qədər o işi görürsüz və buraxırsız şagirdin nöqtəsinə. Yenə də deyirəm, qapağı bir az boşaltdım və verdim, təqdim elədim uşağa və başladı o özü açmağa. Elə bildi ki, özü edib işi. Bax bu o deməkdir scaffolding. Ə, və scaffolding budur ki, Uşağın həqiqi zonadan proksimal zonaya, yəni yaxın inkişaf zonasına keçə bilməsi üçün böyüklər və ya həmyaşıdları tərəfindən verilən köməyi əhatə edir. Deməli, bir növ scaffoldinq bizim ə, yaxın inkişaf zonasına keçməyimizə kömək edir. Deməli, yaxın inkişaf zonasında mən artıq müəyyən qədər bu işi özüm etmiş olacağam. Daha sonra keçən növbəti terminə bu daxili nitqdir. Ə, daxili nitqi çoxumuz bilirik. Bu uşaqların yüksək səslə düşünmələri deməkdir. Bilirsiniz ki, uşaqlarda bəzən olur, bir işi görərkən ə, başlayırlar. A, indi ə, qırmızı gələmdən gülü boyayacam. İndi yaşıl rəngləmdən gülün yarpaqlarını boyayacam. Yəni bu cür uşaqlar mövcuddur, hələ də var. Ə Bəzən özümüzdə də olur. Yəni fikir verirsinizsə, öz-özünüzə danışırsınız. "A indi gedim, ə, tutaq ki, falan kitabı açım, oxuyum, imtahana hazırlaşım." Yəni bu cür öz-özümüzlə danışdığımız vaxtlar olur və ya güzgüyə baxaraq danışmaq. Bu əslində Yəni e, mən həmişə demişəm, e, güzgü terapisi var, çox e, mükəmməl terapidir, mənim də çox xoşuma gəlir. E, yəni bu cür daxili nitq e, çoxlarına elə gəlir ki, amma mən öz özümə danışıramsa, deməli mən dəliyəm. Yox, belə deyil. Daxili nitq əslində e, sizdə olan özgüvəni artırmağa kömək edir. E, siz öz gücünüzün Ə, fərqinə varırsınız. Yəni daxili nit əslində mükəmməl bir şeydir və uşaqlarda da ə, yüksək səslə düşünmə deməkdir. Xüsusən də dil öyrəndikdən sonra uşaqlar öz fəaliyyətlərini istiqamətləndirmək və ə, düşüncələrini inkişaf etdirmək üçün bunu həyata keçirirlər və məktəbə başladıkları anda artıq öz-özünə danışma bitir. Amma ə, E, ola bilər ki, sonradan da daxilənət ki, formalaşmış olsun. Bu e, mən bununla yəni razılaşmıram ki, məktəb yaşına çatdan kimi bitsin. Məsələn, e, yenə də deyirəm, e, çox gözəl güzgü terapiyası var. Bu da elə daxilənət ki, nümunədir. Özgüvəndsizliyi olan insanlar edə bilər. Güzgünün qarşısında durursan, deyirsən ki, mən öz gücümə bələdəm, mən bunu edərəm. A, mən e, qarşıma qoyduğum bütün məqsədə çataram və çox da gözəl kömək eləyir insanlara, yəni a, məncə Məsələn baxın şəkildə öz-özünə uğur arzulayır. Deyir ay qarşıda imtahan gəlir, uğurlar. Yəni ətrafında heç kim yoxdur, sırf öz-özünün öz-özü ilə danışır, öz-öz işini istiqamətləndirir. Məsələn o qədər olub ki, ə, özünüzə daxildən motivasiya verirsiz ki, durum imtahanına hazırlaşım. Olub, yəni bunu danmırıq ki, daxili nitkimiz bizdə hər zaman həl hələ də inkişaf edir. Deməli əsas odur bildik ki, daxili nitk deyəndə nəyi nəzərdə tuturuq? Yüksək səslə düşünmə nəzərdə tutulur. Və e, Piyaje və Vygotski nəzəriyyələrinin gəlin fərqlərinə görə müəyyən sahələrdə onların fərqləri var idi. Birinci kognitiv inkişafın mənbəyində fərqlər var idi. E, Piyaje deyirdi ki, kognitiv inkişafın mənbəyi uşaq özüdür. Yəni uşaq e, özü inkişaf edir, amma ə, yəni Piaget deyirdi ki, uşaq böyüdükcə onun düşüncələri də inkişaf edir deyirdi. Amma Vygotski nə deyirdi? Deyirdi ki, ona sosial mədəni təsirlər olduğu müddətdə ə, inkişaf edə bilər uşaq. İkinci dil və düşüncədə onların bir az ə, fərqləri var idi. Piaget deyirdi ki, ə, dil və ıı, düşüncə inkişafın nəticəsidir. Yəni o belə düşünürdü ki, əgər sən inkişaf etmirsənsə, dil və düşüncən ıı, inkişaf edir. Yəni ıı, İnkişafın sonu dil və düşüncə hesab edilirdi. Amma Vygotski nə deyir? Deyir ki, dil və düşüncə sizi inkişaf ettirir. Deməli, Piaget'nin fikrinə görə Piaget deyirdi ki, ə, sən inkişaf edəndən sonra dil və düşüncəni qazanırsan. Amma Vygotski deyirdi ki, sən dil və düşüncə vasitəsilə inkişaf edirsən. Ə, daha sonra nəzəriyyənin mərhələlərində necə bir fərq var idi? Piaget'nin görürdüz müəyyən bir mərhələlərə aid idi də o bölmüşdü sensimotor dövr 0 2 yaş, nə biləm 2 7 yaş, 7 11 yaş, sonra 12 yaşdan yuxarı. Yəni bu mərhələlərə bölmüşdü və artıq 12 yaşdan yuxarı onun heç bir inkişafından danışmır və sensimotor dövrə aid olan inkişaf xüsusiyyətlərini digər dövrlərə aid etmək olmurdu. Amma Vugotski-də belə bir mərhələlər yoxdur. Yəni bu insanın özünün inkişafıdır, istənilən yaşa aiddir. Bu fərq var idi. Bir də öyrənmə kəşfində fərq var idi. Bu nə deməkdir? Öyrənmə kəşfə. Piajeyə görə az müəllimlə daha çox öyrənməyə ə, mümkün olardı. Yəni o tərəfdarı idi ki, ə, bir nəfər olsun, amma şagird özü kəşf edərək, özü araşdıraraq öyrənsin. Amma Vygotski deyirdi ki, nə qədər çox insan, o qədər çox öyrənmə. E, nə qədər çox sosial mühit, o qədər çox ə, inkişaf deyirdi. Yəni bu dörd fərqini mütləq şəkildə qeyd eləyirik. E, bu şəkildən də mən Zavukotskinin Vukotski teorisini şəkil vasitəsilə izah etmişəm. Baxın daxil içəridədir və o içəridəki onun nə idi? daxili nitgidir. Yəni o orada danışır. Daha sonra ə, bu tərəfdə skafoldingdir. Yəni müəllim burada görürsüz, ona əl uzadır, kömək etmək istirir. Skafoldinqdir və onların arasındakı məsafə yaxın inkişaf zonasıdır. Yəni əslində belədir. Şagir özünü istiqamətləndirib daxili nitqi ilə danışır. Bacara bilmədikdə müəllim ona skafolding edir. Yəni yardım edir. Ondan sonra artıq yaxın inkişaf zonası yaranır və şagir tək başına ə, iş görmə qabiliyyəti əldə edir. Bu da oldu bizim Vygotski nəzəriyyəmiz. Vygotski və Piaget nəzəriyyələrini beləliklə gözdən keçirmiş olduq. Ə, diqqətinizə görə minnətdaram, təşəkkür edirəm izlədiyiniz üçün.